TƏBBƏ YouTube kanalından hər izləyicini salamlayıram. Xəbərə keçməzdən öncə zəhmət olmasa videonu bəyənin, paylaşın və kanala abunə olun ki, kanal daha çox yərilsin. Bu, Azərbaycanda Aİ 95 və Aİ 98 markalı avtomobil benzinin bahalaşıb. Belə ki, ölkəyə 2014-cü il Napelin böyündən idxal olunan Aİ 95 benzinin qiyməti 1 manat 25 qəpikdən 1 man 40 qəpiyə, A98 benzinin qiyməti isə 1 man 40 qəpiyədən 1 man 55 qəpiyə qaldırılıb. Söhbətin ictimaiyyətlə əlaqələr və tədbirlərin təşkili idarəsinin rəis müavin İbrahim Məhmədow apayekonomik isə bildirib ki, ölkə daxilində bu benzin növlərinin qiymətinin artımı birbaşa olaraq dünya bazarında neftin və neft məhsullarının bahalaşması ilə əlaqəlidir. Onun sözlərinə görə, hər ikisi benzin növü ölkəyə idxal olunur. Bu benzin növləri ölkə daxilində istehsal olunmur, və idxal olunduğuna görə, həmin benzin növlərinin qiyməti də idxal edilən ölkələrin, yəni beynəlxalq bazarlarda olan qiymətlərdən asılıdır bilirik ki, dünyada neftin və neft məhsullarının qiyməti artdıqca, bu benzin növlərinin də Azərbaycanda qiyməti artı, azaldıqsa azalır. Məsələn, pandemiyadan əvvəl A95-in 1 litrinin qiyməti 1 manat 50 qəpi idi. Daha sonra pandemiya dövründə hətta 1 manat 20 və 1 manat 10 qəpiyə düşmüşdü. İndi isə dünyada neftin və neft məhsullarının qiyməti artıb və bununla əlaqədar olaraq idxal edilən benzin növlərinin qiyməti Azərbaycanda da yüksəlib. Soka onu rəsmisi həmçinin əlavə edib ki, əgər bu benzin növlərinin qiyməti dünya bazarlarında azalarsa, Azərbaycanda da bu benzin növləri ucuzlaşacaq. Əks halda isə bahalaşacaq. Bu benzin növləri Azərbaycanda nisbətən az istifadə olunur. Asans vədirlə yanacaq növləri dizel və A92 benzini deyil. Bunlar ölkədə istehsal olunur, ölkə daxilində istehsal olunduğuna görə bunların qiymətini dövlət tənzimləyir. Gələcəkdə Heydər Əliyev adında neft emalı zavodunda aparılan modernizasiya nəticəsində 2022-ci ildən sonra zavodda A95 benzinin də istehsalı mümkün ola bilər. Belə olduq halda biz bu benzin idxalından asılılığımızı azalda bilərik və yaxud ümmetlərdən qaldaya bilərik. Yəni özümüz ölkə daxilində istehsal edəcək və qiymət də artıx xarici amillərdən asılı olmayacaq. Belə olduq halda dövlət öz siyasətinə uyğun olaraq onları tənzimləyə biləcək deyə İbrahim Məhəmmədov qeyd edib.